Salam dəyərli dinləyicilər. Hər dəfə olduğu kimi, yazınçı oxuyaq verilişinin bu buraxılışında da olduqca maraqlı və düşündürücü bir yazını dinləyəcəksiniz. Bəli, bizim cəmiyyətimizdə bugün bu yazıların oxunmasına, səslənilməsinə və dinlənilməsinə ehtiyac var. Həm də ciddi ehtiyac. Ona görə dinləyin və dinlədin. Səsləndirdiyimiz yazı belə adlanır. 14 canavar, müəllif Elçin Şıxlıdır. Ayazlı, şaxtalı, bir qış axşamı, 7 yoldaş olub, yola düzəldik. Səməd Vurğun. Bu yazıda söhbət nə Yusif Səmədoğlunun 7 oğul istərəmindən, nə böyük Akira Kurosavanın 7 samurayından, nə də Hollywood incisi möhtəşəm 7-likdən gedir. Söhbət 14 canavardan gedir. Yellowstone Milli Parkı 1872-ci ildə Amerika Birləşmiş Ştatları prezidenti Willis Grant tərəfindən Qorunan təbii ərazi haqqında imzalanmış qanuna əsasən Milli Park elan edilmişdir. Dünyanın və Amerika Birləşmiş Ştatlarının ilk Milli Parkı olan Yellowstone, Wyoming, Montana və Idaho ştatlarının ərazisində yerləşir. Ərazisi 898,3 min hektardır. Çoxsaylı geyzerləri, zəngin flora və faunası əsrarəngiz təbiəti ilə məşhurdur. 1976-cı ildə Yellowstone, Beynəlxalq biosfer qoruq elan edilmiş, 1978-ci ildə isə UNESCO Ümumdünya İrsi siyahısına daxil edilmişdir. Hal-hazırda Yellowstone-da 60-dan çox məməli, o cümlədən canavar, vaşaq, qrizli, dağ aslanı, bizon yaşayır. Maralların sayı isə 30 mindən çoxdur. Ötən əsrin əvvəlində isə vəziyyət tam başqa cür idi. O zamanlar maralları qoruma məqsədi ilə canavarlara qarşı amansız mübarizə aparılırdı. Və nəhayət 1926-cı ildə insan övladı istədiyinə nail oldu. Yellowstone-da canavarların kökünü kəsti və meydan xırda gəmiricilərdən başqa heç nəyi ovlamağa qadir olmayan yerli çaqqallara, kayaqlara qaldı. Artıq marallar rahat otlaya və arta bilərdilər. Elə belə də oldu. Amma onlar çoxaldıqca həm bitkiləri yeyərək tükədir, həm də təbii düşmənləri olmadığından, yəni sanitar canavarlarsa zəifləyir, xəstələnir və cılızlaşırdılar. Və bu marallar Yellowstone-u başlarına almışdılar. Artıq o iri, pərri budaqlı buynuzlu marallardan da əsər alamət qalmamışdı. İnsanlar nə qədər çalışsalar da, cılızlaşmış maralların sayını azalda bilmirdilər. Milli parkda flora və fauna arasında insanın nadanlığı üzündən tarazlıq pozulmuş, disbalans yaranmışdı. Nəhayət 1973-cü ildə Amerika Birləşmiş Ştatları Konqresi nəsli kəsilməkdə olan heyvanların qorunması barədə xüsusi akt qəbul etməli olur. Xoşbəxtlikdən həmin siyahıya canavarların da adı düşür. 1995-ci ildə Yellowstone-a 14 canavar buraxılır və az sonra, əziz oxucu, görün nələr baş verir. 70 il canavar ayağı dəyməyən yerlərdə ekosistem kökündən dəyişməyə başlayır. Təbii ki, 14 canavar bütün maralları yeyə bilməzdi. Sadəcə marallar daha əvvəlki kimi rahat bəslənə bilmirdilər. Daha təhlükəsiz otlaq yerləri seçir, bəzi ərazilərdən isə tamamilə uzaq dururdular. Və həmin yerlərdə bitkilərin sürətli artımı başlandı. 6-cı il ərzində yalnız ağaclar 5 dəfə artdı. Nəticədə, çay və arxların qarşısında ağaclardan bənd quran qunduzlar geriyə döndü. Onların yaratdığı axmazlarda isə andatra, ördək və balıqlar üzüşməyə başladı. Canavarlar çaqqalların da sayını tənzimlədi. Bu isə meşələrdə dovşan və sıçanların sayını artırdı. Onların arxasınca da qırğı, tülkü və gəlinciklər qayıtdı. Artıq bu meşələrdə onların da yeyə biləcəkləri vardı. İnanılmaz olsa da Yellowstone-a aylar da dadandı. Artıq yeməyə kifayət qədər giləməyvə vardı. Ətəbətdə isə canavarların ovunu əllərindən almaq olardı. Maral ovlamaq aylar üçün çətin bir işdi. Ən inanılmaz və ağlasığmaz məqam isə canavarların, çayların axarını dəyişməsidir. Bəli, bəli, yanlış oxumadınız. Çayların yatağı düzələrək sabitləşmiş, sahillərin yuyulması azalmışdı. Çünki canavarların marallara təsiri və belə demək mümkünsə, təzyiqi nəticəsində çay boyu ağac və bitkilər sürətlə artaraq sahillərin bərkiməsinə gətirib çıxarmışdı. Beləliklə, 20 il əvvəl Milli Parka buraxılmış 14-cə canavar parkın coğrafiyasını əməlli başlı dəyişə bilmişdi. İnsan cəmiyyəti də belədir. Əsil nəcabətli, kübar, ləyaqətli, dişli adamlara, sözün düzünü deyənlərə yer olmayanda, onları qovub-qovub namərdə çevirəndə çaqqal-çuqqallar artır və millət məhv olur.